Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Baş nazir Nikol Paşinyanın Avropa Parlamentində çıxış edərkən Cənubi Qafqazın sülhə ehtiyacı olduğunu da vurğulaması əslində rəsmi İrəvanın Qərbin Ermənistana yanaşma tərzindən tam məmnun olmadığını göstərir. Bu baxımdan erməni baş nazirin hər ehtimala qarşı Ermənistanın bu ilin sonuna qədər Azərbaycanla sülh sazişi imzalamağa hazır olduğunu vurğulaması qətiyyən təəccüblü deyil. Ermənistan siyasi dairələrində həm isterik, həm də panik əhval ruhiyyə hökm sürür. Rəsmi İrəvan Ermənistanın düşdüyü durumdan ən optimal çıxış yolunu hələ də müəyyən edə bilməyib. Əksinə, Ermənistan geopolitik labirintdə qapanıb, xaotik şəkildə sağa-sola vurnuxmaqda davam etdikcə, Paşinyan hakimiyyəti üçün qeyri-müəyyən situasiya daha da dərinləşir. Və indiki vəziyyətdə Ermənistanın gələcək taleyi üçün ən böyük təhlükə məhz Paşinyan hakimiyyətinin qeyri-adekvat davranışlarından qaynaqlanır. Məsələ ondadır ki, rəsmi İrəvan 2020-ci ildə uğradığı biabırçı hərbi məğlubiyyətindən sonra Ermənistanın real müttəfiqləri və düşmənləri ilə bağlı dərin tərəddüdlər içərisində qalıb. Rəsmi İrəvan ənənəvi hərbi müttəfiqindən, Rusiyadan birmənalı şəkildə imtina etmiş kimi görünür. Son illərdə Paşinyan hakimiyyəti israrla Ermənistanın müttəfiqinin məhz qərbdə olduğunu iddia edir. Halbuki ötən bu müddət ərzində qərbdə Ermənistana hər hansı müttəfiq tapılmayıb. Bu, daha çox qərb ölkələrində Ermənistan kimi faydasız, yükə çevrilmə vərdişləri olan və sürüşkənlik ənənələrinə malik müttəfiqə ehtiyac duyulmaması ilə bağlıdır. Və Rusiya-Ermənistan münasibətləri də bu məsələdə olduqca önəmli örnək rolunu oynayır. Rəsmi İrəvan 10 illiklər boyu Ermənistanı himayə etmiş Rusiyaya xəyanətdə hər hansı tərəddüd göstərmədi. ABŞ və Qərbin sifarişi ilə Rusiya ilə münasibətləri korlamaqda davam etdi. Hətta Ermənistanın baş naziri Nikol Paşinyan Rusiyanın birbaşa marağında olan Əmdəbəd sammitinə qatılmaq üçün Bişkekə səfər etməyə vaxt tapmadı. Ancaq bundan cəmisi bir neçə gün sonra Avropa Parlamentində çıxış etmək üçün Fransaya yola düşdü. Və bundan sonrası artıq Rusiya siyasi dairələrinin düşünməli olduğu məqamlardır. Çünki Ermənistan baş naziri Nikol Paşinyan Avropa Parlamentində yenə də dolayısıyla Rusiyadan şikayət edib. Kremli rəsmi İrəvana müttəfiq kimi dəstək vermək əvəzinə Ermənistanda dövlət çevrilişi planları qurmaqda suçlayıb. Ardınca isə açıq şəkildə bəyan edib ki, Ermənistanın yolu Avropa doğrudur, Ermənistan Avropa Birliyi ilə inteqrasiya prosesinə hazırdır. Əgər Avropa Birliyi də bunda maraqlı olarsa, hər hansı əngəl yoxdur. Təbii ki, rəsmi İrəvanın Ermənistanı öz çiyinlərinə alıb daşıyacaq istənilən qərb dövləti və ya beynəlxalq qurumla inteqrasiya, müttəfiqlik istəyi qətiyyən təəccüb doğurmur. Ancaq problem yaratmaqdan başqa heç nə vəd etməyən Ermənistan adlı yük kimsəyə lazım deyil. Avropa Birliyi üçün də Ermənistanın inteqrasiya təklifi qara yumor materialından başqa heç nəyə yaramaz. Və bu baxımdan Ermənistanın Rusiya ilə müttəfiqlikdən imtinası hazırda özünü təkləməkdən başqa bir şey deyil. Erməni baş nazir hələ də anlamır ki, Rusiyanı ittiham etməklə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq vədləri ilə dünyada Ermənistana real müttəfiq tapa bilməz. Belə ki, baş nazir Nikol Paşinyanın elə Ermənistanın təhlükəsizlik sistemi sayılan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı bizi tək qoyduğu bəyanatı belə, qərb siyasi dairələrinin rəsmi İrəvanın istəklərinə ehtiyatlı yanaşması üçün önəmli məqamdır. Çünki rəsmi İrəvanın qərbdən eynilə Rusiya və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından umduğunu istədiyi açıq-aşkar ifadə olunur. Yəni, rəsmi İrəvan istəyir ki, ABŞ və qərb Ermənistanın maraqları və yalanları üçün Azərbaycanla savaşa girsin. Halbuki erməni baş nazir nə qədər xəyal qursa da, Avropa Birliyi Azərbaycana qarşı Ermənistanla çiyin-çiyinə durmaz. Avropa Birliyinin Ermənistanı öz çiyinlərində faydasız yükə çevirməyə hazır ola biləcəyi yalnız erməni xəyallarının məhsulu ola bilər. Ona görə də əgər rəsmi İrəvan Ermənistanın mövcudluğunu təmin etmək istəyirsə, onda bütün reallıqları nəzərə alaraq qərarlar vermək məcburiyyətində olduğunu da mütləq anlamalıdır. Maraqlıdır ki, Paşinyan hakimiyyətindən fərqli olaraq bəzi erməni politoloqlar bu reallıqların ciddi faktorlardan qaynaqlandığını anlamağa başlayıblar. Politoloq Argişti Kiviryan Paşinyan hakimiyyətinə daha doğru yolu göstərməkdə o qədər də çətinlik çəkməyib. İndiki situasiyada mövcudluğunu qorumaq üçün Ermənistan mütləq Azərbaycan və Türkiyədən daha güclü olmalıdır.
Bu ise mümkün değil. İkinci variant odur ki biz müstəqillikdən imtina edərək hansısa güclü ölkəyə birləşebilirik. Bunu da istəmirik. Onda yeganə doğru yol qalır. Ermənistan bundan sonra mövcud olmaq istəyirsə, onda mütləq iki nəhəng qonşusu, Azərbaycan və Türkiyə ilə münasibətlərini böyük sürətlə normaldırmağa nail olmalıdır. Erməni politoloq hesab edir ki, Ermənistanın müstəqilliyini qorumaq üçün üçüncü variantdan başqa çıxış yolu mövcud deyil, yeni müttəfiqlər axtarışı isə bizim zaman itirməyimizdən başqa heç bir işə yaramayacaq. Çünki dünyada heç bir dövlət Ermənistanla müttəfiq olub, bizim əvəzimizi Azərbaycan və Türkiyəyə qarşı vuruşmaz. Ermənilərin son 100 ildə inandıkları nağılları da nə qədər gec deyil, unutmaq lazımdır. Stanford Universitetinin siyasi elmlər doktoru Artur Haçken isə bildirib ki, Ermənistanda qərbin dəstəyinə bəslənilən ümidlər sadə löhlükdən başqa bir şey deyil. Onun fikrincə, Aşpanın qətnamə və bəyannamələri heç nəyi dəyişməyən söz yığınıdır. Avropa Birliyi Azərbaycana qarşı hər hansı sanksiya tətbiq etməyəcəyini artıq bir neçə dəfə bəyanlayıb. Ona görə də belə əhəmiyyətsiz bəyannamələrə və qətnamələrə ümid bəsləyib, vaxt itirmək Ermənistana ziyan gətirə bilər. Göründüyü kimi, erməni politoloqlar belə başnazir Nikol Paşinyanın qərbə bağladığı ümidləri ciddiyə almırlar. Ermənistanın qərbdə müttəfiq tapa bilməyəcəyini düşünürlər. Belə vəziyyətdə Ermənistan üçün ən doğru yolu yalnız Azərbaycan və Türkiyə ilə anlaşmaqda görürlər. Elə başnazir Nikol Paşinyanın Avropa Parlamentində çıxış edərkən Cənubi Qafqazın sülhə ehtiyacı olduğunu da vurğulaması əslində rəsmi İrəvanın da qərbin Ermənistana yanaşma tərzindən tam məmnun olmadığını göstərir. Çünki onun Ermənistanı Avropa Birliyinin çinində yükə çevirmək xəyalı qərbdə bir çoxlarını şoka salıb. Bu baxımdan erməni başnazirin hər ehtimala qarşı Ermənistanın bu ilin sonuna qədər Azərbaycanla sülh sazişi imzalamağa hazır olduğunu da vurğulaması qətiyyən təəccüblü deyil. Azərbaycan və Ermənistan arasında qısa müddətdə sülh sazişinin imzalanması mümkündür. Yeni Sabahaz xəbər verir ki, bunu politoloq Elxan Şahinoğlu deyib. Paşinyan Avropa Parlamentində çıxışı zamanı deyib ki, ilin sonuna qədər Ermənistanla Azərbaycan arasında sülh sazişinin imzalanması yüksək dərəcədə realdır. Oxşar açıqlamanı daha əvvəl Azərbaycan Prezidenti İlham Əliyev səsləndirmişdi. Hər ikisi ilin sonuna qədər ifadəsini işlədib. Hakim partiya olaraq bizim siyasi iradəmiz var, deyən Paşinyan sülh sazişinin imzalanması məsələsində Avropa İttifaqından dəstək istəyib. Anlaşılan odur ki, Qarabağ yükündən qurtulan Paşinyan sülh sazişi üzrə danışıqları yekunlaşdırmağa və sülh sazişini Moskvada yox, Brüsseldə imzalamağa hazır olduğunu büruzə verib. Paşinyan son anda yeni şərtlər irəli sürməsə və Fransanın pozuculuğu qarşısında baş əyməsə, sülh sazişinin qısa müddətdə imzalanması mümkündür, ekspert bildirib. Elxan Şahinoğlu Ermənistan başnazirinin dəhlizlə bağlı açıqlamasına da toxunub, Paşinyan çıxışı zamanı Ermənistanın Mehri Dəmir yolu xəttini bərpa etməyə hazır olduğunu bildirərkən belə bir cümlə işlədib. Ermənistan öz ərazisindən tranzit prosedurlarını sadələşdirməyə hazırdır. Yəni Paşinyan demək istəyib ki, Zəngəzur dəhlizindən istifadə edəcək Azərbaycan vətəndaşlarının yoxlanılması sadələşdirilmiş formada həyata keçiriləcək. Hiss olunur ki, Nikol Paşinyan dəhliz məsələsində zamanın Ermənistanın əleyhinə işlədiyini anlayır. Çünki Zəngəzur dəhlizinin açılmasının uzanması halında Azərbaycanla Türkiyəni birləşdirən dəhliz İrandan keçəcək və bu halda Ermənistan oyundan kənar vəziyyətdə qalacaq.